Bakıda hündür mərtəbəli yaşayış binasında yanğın başlayıb. Bu barədə yanğın baş verən binanın sakinləri Bakı WS-in qaynar xəttinə məlumat veriblər. Bildirilir ki, Xətai rayonunun Natiq Əliyev 42 ünvanında yerləşən 17 mərtəbəli binada başlayan yanğın nəticəsində bloklara və evlərə tüstü dolub. Sakinlər deyirlər ki, evlərindən çıxa bilmirlər. Hadisə ilə bağlı Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətindən bildiriblər ki, yanğın binanın elektrik şaxtasında başlayıb. Hadisə yerinə yanğın söndürmənlər və xilasedicilər cəlb edilib. Hadisə ilə bağlı ətraflı məlumat veriləcək.